Vətən müharibəsi şəhidi Sahib Həsənovun anası Vüsalə Məmmədova intihara cəhd etməsi ilə bağlı məlumat yayılıb. Vüsalə Məmmədovanın sosial problemləri ilə bağlı bu gün Gəncə şəhər icra hakimiyyətinin binası qarşısında çoxsaylı dərman həbləri içdiyi iddia olunub. Gəncə şəhər 3 saylı xəstəxanasına yerləşdirilən Vüsalə Məmmədovanın vəziyyətinin normal olduğu bildirilir. Məsələ ilə bağlı Gəncə şəhər icra hakimiyyətindən bildirilib. Vətən müharibəsi şəhidi Həsənov Sahib Azər oğluun anası Məmməd vüsalə Gülbalaqızı dəfələrlə Gəncə şəhər icra hakimiyyətində qəbul edilib, onun narahat edən məsələlərinin həlli istiqamətində müvafiq tədbirlər görülüb. Belə ki, Vüsalə Məmmədovanın yaşayış sahəsinə ehtiyacı olan qismində mənzil uçotunu alınması məsələsinə Gəncə şəhər icra hakimiyyəti başçısı aparatı nəzdində mənzil məsələləri üzrə ictimai komissiyada baxılmış və Gəncə şəhər icra hakimiyyəti başçısının müvafiqsərən cami ilə şəhid ailəsi kimi mənzil uçotu alınıb. Vüsalə Məmmədovaya Gəncə Şəh İcra hakimiyyəti tərəfindən mənzil kirayəsinin ödənilməsi üçün maddi yardım göstərilib, ərzaq yardımı edilib. Məişət avadanlıqları ilə bağlı Yaşat fondu tərəfindən müvafiq qaydada yardım edilib. Bununla yanaşı Şəhid Həsənov Sahib Azərə oğluun il mərasiminin təşkili ilə bağlı ailəyə maddi köməklik göstərilib. Qeyd olunub ki, bəzi kütləvi informasiya vasitələri və sosial şəbəkə hesablarında vətəndaş Vüsalə Məmmədovanın intihara cəhd etməsi ilə bağlı məlumatlar yayılıb. Bildiririk ki, bunların heç biri həqiqəti əks etdirmir. Vüsalə Məmmədova növbəti qəbulla bağlı Gəncə şəhər icra hakimiyyəti başçısa aparatına gələrkən səhhəti pisləşib, dərhal Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Xatırladaq ki, Həsənov 2019-cu ildən müddətdən artıq hərbi xidmət qulluqçusu kimi xidmət edib. Şəhid olduqdan sonra vətən uğrunda Kəlbəcərin azad olunmasına görə və hərbi xidmətlərə görə medallarla təltif edilib.